Hər vaxtınız xeyir olsun. Gündəm Qarabağ verilişi efirdədir və siz CBC FM-i dinləyirsiniz. Bizi həmçinin izləmək mümkündür. Bunun üçün CBC FM Azərbaycan YouTube və ya Facebook səhifələrinə abunə ola bilərsiniz. Bizimlə telefon bağlantısında Tural İsmayılov var, politoloq. Tural bəy bizi gözləyir. Salam Tural bəy. Hər vaxtınız xeyir olsun. Salam. Tural bəy, biz sizdən dövlət başçısının həftə sonu səfəri ilə bağlı bir belə də şərh istəyəcəyik. Qarabağ səfəri, Cəbrayıl səfəri, Zəngilan səfəri və burada baş verənlər haqqında şərh istəyəcəyik. Ümumiyyətlə, periodik olaraq dövlət başçısı səfərlər edir və müxtəlif yönümlü obyektlərin açılışı ilə yadda qalır. Bu dəfə nə ilə yadda qaldı? Ümumiyyətlə, cənab prezident bilirik ki, Qarabağda həyata keçirilən bütün quruculuq işlərinə şəxsən özünü nəzarət edir və prezidentin gərgin və sıx iş qrafikinə rağmən cənab prezident Qarabağın hər bir guşəsində həyata keçirilən işlərə hər zaman nəzarət edir. Cənab prezident tez-tez işğaldan azad edilmiş bölgələrə səfər edir. Bu həftə bu səfər fonunda biz bilirik ki, növbəti bir dövlət başçısı Belarus prezidenti Aleksandr Lukaşenko da cənab prezidenti müşayiət edirdi və hər iki ölkə nəfər əvvəlcə Füzuliyə getdilər. Füzulidə görülən işlərlə tanış oldular. Daha sonra cənab prezident və Lukaşenkonun Şuşa şəhərinə səfər oldu. Şuşada Azərbaycanın Ermənistan tərəfindən dağıdılmış mədəniyyət abidələrinə baxıldı. Görkəmli bəstəkarımız Bülbülli muzeyinə ziyarət həyata keçirildi və Türk dövlətlərinin rəhbərlərindən sonra növbəti xarici ölkə rəhbəri Belarus prezidenti oldu ki, Azərbaycanın işğaldan azad edilmiş bölgələrinə səfər etmiş oldu. Aslında cənab prezidentin ya özünün həç ya hansısa bir xarici ölkə rəhbəri ilə hər zaman işğaldan azad edilmiş bölgələrə səfər etməsi sizin də vurguladığınız kimi ənənəvi bir hal alıbdır. Və bu səfərdə xüsusilə bilirik ki, Cəbrayılda bir sıra kəndlərin təməlləri qoyuldu. Özəlliklə Böyük Mərcanlı Maşanlının təməli qoyuldu. Prezident tərəfindən Zəngilanda həm Azərbaycanın turizm potensialı üçün vacib olan bir otelin açılışı gerçəkləşdi. Eyni zamanda birinci vitse-prezident hörmətli Mehriban xanım Əliyeva ilə birlikdə Zəngilanda məscidin açılışını həyata keçirdi ölkə başçısı və ümumiyyətlə cənab prezidentin işğaldan azad edilmiş bölgələrə mütəmadi səfərləri bir daha qeyd edirəm ki, Azərbaycanın öz ərazilərində dövlət başçısının hər bir prosesi diqqətdə saxladığını göstərir və bu baxımdan da prezidentin tez-tez işğaldan azad edilmiş bölgələrə getməsi, orada oraya qayıdan keçmiş məcburi köçkünlərlə görüşməsi, onları dinləməsi də mən hesab edirəm ki, mənəvi psixoloji baxımdan da mühüm əhəmiyyətə malikdir. Tural bəy, qeyd etdiyiniz məqamlardan biri Zəngilanda məscidin açılması idi və bu məscidi biz bir qədər başqa cürdə xatırlayırıq. Erməni vandalizminə məruz qalmışdı və düşünürəm ki, bu çox mühüm məqamlardan biridir. Həmçinin belə deyək, belə məqamların diqqətə çatdırılması da maraqlıdır. O baxımdan ki, tolerantlıq mövzusunda Azərbaycan bir nömrədir, amma eyni münasibəti biz qarşı tərəfdən heç vaxt görmədik və xüsusilə məscidlərimizə qarşı heç bir dözümlülük nümayiş olunmadı. Bu barədə yəni istərdim qeyd eləyəsiniz ki, bax bu məscidin açılması. Əlbəttə, Ermənistan biz bilirik ki, Azərbaycan torpaqlarını işğalda saxladığı dövrdə təkcə işğalçılıq cinayətinə əl atmayıb, həm də Azərbaycan xalqına qarşı həyata keçirdiyi soyqırımlarla paralel bizim ekologiyamıza, mədəniyyətimizə qarşı da vandal aktları, hücumları həyata keçiribdir. Və bu hadisələr fonunda da biz bilirik ki, özəlliklə Azərbaycanın dini abidələrinə qarşı Ermənistan tərəfindən işğal dövründə böyük vandal aktları həyata keçirilib. İndiyə qədər beynəlxalq aidiyyatı təşkilatlar bu məsələlərlə bağlı heç bir reaksiya verməyibdir. UNESCO başda olmaq üzrə mədəni abidələrlə məşğul olan beynəlxalq təşkilatlarda indiyə qədər Azərbaycan dini abidələrinin ermənilər tərəfindən soyqırıma məruz qalmağı ilə bağlı heç bir addım atılmayıb. Amma Azərbaycan dövləti özünün imkanları hesabına
öz dini abidələrini yenidən bərpa edir və artıq neçənci məsciddir ki, cənab prezident işğaldan azad edilmiş bölgələrdə iştirak edir, məscidlərin açılışını həyata keçirir və ermənilərin vandallığa qoyduğu ərazilərdə Azərbaycan cənnət yaradır. Həm də mən bayaq sualda vurguladığım kimi bu işğaldan azad edilmiş bölgələrə səfər edən xarici ölkə rəhbərləri də Azərbaycanın dağıdılmış dini abidələri necə yenidən restorasiya etdiyini, qurduğunu, necə orada möhtəşəm yeniliklər həyata keçirdiyini göstərir. Elə bu yüzdən də Qarabağ başda Şuşa olmaq üzrə həm də təkcə Türk dünyasının deyil, İslam dünyasının mədəniyyət paytaxtı kimi dəyərləndirilir və İSESCO-nun rəhbərinin Qarabağ işğaldan azad edilmiş bölgələrin dini abidələrinin əhəmiyyəti ilə bağlı açıqlaması da göstərir ki, əslində beynəlxalq təşkilatlar da bu məsələdə Azərbaycanın qazandığı özəlliklə qələbədən sonra özəlliklə İslam coğrafiyasında Azərbaycanın İslam kültürü üçün əvəzsiz abidələri yenidən restorasiya etməsini təsdiqləyir və alqışlayır. Mən təşəkkür edirəm sizə Tural bəy, bizə vaxt ayırdığınız üçün. Çox sağ olun. Politoloq Tural İsmayılov idi bizimlə telefon bağlantısında və o dövlət başçısının Zəngilan və Cəbrəl səfərini, həftə sonu baş tutmuş səfərini bizim üçün şərh etdi. Biz isə işimizi yekunlaşdırırıq. Siz eyni zamanda CBC-ni dinləməyə və izləməyə davam eləyin. Bunun üçün CBC FM Azərbaycan YouTube və Facebook səhifələrinə abunə olmağınız kifayətdir. Sağ olun, salamat qalın.